Bakının Zabrat qəsəbəsində İAŞ obyektində partlayış olub. Hadisə Gəncə Təndiri adlanan məkanda qeydə alınıb. Partlayış nəticəsində 4 nəfər xəsarət alıb. Onlardan 3-ü həmin obyektin işçisi, biri müştəridir. Təbibdən bildirilib ki, Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım stansiyasına çağırış daxil olub və briqadalar dərhal hadisə yerinə cəlb olunub. Qeyd olunub ki, xəsarət alan 4 nəfər, 3-ü qadın, 1-i kişi olmaqla müxtəlif dərəcəli yanıq xəsarətləri ilə təbibin tabeliyindəki Nərimanov tibb mərkəzinin nəzdində fəaliyyət göstərən yanıq mərkəzinə təxliyə olunublar. Vəziyyətləri ağır olaraq qiymətləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən sorğumuza cavab olaraq bildirilib ki, hazırda araşdırma aparılır. İlkin məlumata görə hadisəyə səbəb qaz balonunun partlaması olub.